Azərişıq Açıq Səhmdar Cəmiyyətinin sədri Vüqar Əhmədov Prezident İlham Əliyevə yarımstansiyada görülən işlər barədə məlumat verdi. Dünyada davam edən pandemiya və iqtisadi maliyyə çətinliklərinə baxmayaraq, dövlət başçısının birbaşa diqqəti sayəsində ölkəmizdə çox mühüm sosial infrastruktur layihələri uğurla və ardıcıl şəkildə icra olunur. Bu layihələr arasında Respublikanın bütün şəhər və rayonlarının, o cümlədən paytaxtın elektrik təsərrüfatını müasirləşdirilməsi istiqamətində həyata keçirilən silsilə və kompleks yenidən qurma tədbirlərinin xüsusi əhəmiyyəti var. Dövlət başçısının rəhbərliyi ilə həyata keçirilən bu layihələr ilk növbədə insanların sosial rifah halının daha da yaxşılaşdırılmasına, onların rahatlığının təmin edilməsinə, sosial məsələlərin həllinə yönəlib. Bu, eyni zamanda elektrik enerjisinə tələbatın ödənilməsi, elektrik şəbəkələrində yüklənmələrin azalması, texniki itkilərin minimum endirilməsi baxımından da çox önəmlidir. Hazırda dövlət proqramlarının icrası ilə bağlı Bakı şəhərinin elektrik təchizatının daha da yaxşılaşdırılması üçün geniş miqyaslı tikinti, yenidən qurma və təmir işləri aparılır. Bu işlərin davam olaraq Xəzər rayonunda buzovuna bir yarım stansiyası tikilib. Yeni yarım stansiya artan tələbatı ödəməklə buzovuna, Zuğulba, Albalılıq, Bilgə, Nardaran, Maştağa qəsəbələrini, dövlət əhəmiyyətli Həmzuba, Albalılıq, Bilgə, Nardaran, Maştağa qəsəbələrini dövlət əhəmiyyətli həm böyük rol oynayacaq. Yarımstansiya məsafədən idarə olunan SCADA dispetcher sisteminə qoşulub, ən müasir qurğular və avtomatika sistemi ilə təchiz edilib. Ümumilikdə Azərişıq Açıq Səhmdar Cəmiyyəti tərəfindən yeni inşa olunan qapalı tipli yarımstansiyalarda texniki və texnoloji yeniliklərə xüsusi diqqət verilir. Belə ki, paytaxtın digər ərazilərində 110, 35 və 0,4 kilovoltluq ötürücü xətlər kabellə, yeraltı borular və tunellər vasitəsilə çəkilib ki, bunların etibarlılığı istismar müddəti baxımından 2-3 dəfə çoxdur. Prezident İlham Əliyev işğaldan azad olunmuş ərazilərdə Azərişıq Açıq Səhmdar Cəmiyyəti tərəfindən ağıllı şəbəkə konsepsiyası əsasında görülmüş işlərə barədə məlumat verildi. Bildirildi ki, Şuşa şəhəri və Suqovuşan qəsəbəsinin elektrik təchizatının təmin edilməsində ilk dəfə olaraq müasir tipli mühafizəli və izolyasiyalı kabel xətti, paylayıcı şəbəkə modeli tətbiq edilib. Ümumilikdə işğaldan azad edilmiş ərazilərin elektrik enerjisi ilə təchizatında innovativ texnologiyaların tətbiqi uğurla davam etdirilir. Belə ki, müasir tip mühafizəli və izolyasiyalı kabel xətlərinin texniki iqtisadi səmərəliliyini artırmaq məqsədi ilə yeni fiber optik kanalla təchiz edilmiş mühafizəli kabellərin tətbiqi nəzərdə tutulub. Bununla da həm elektrik enerjisi, həm də keyfiyyətli internet şəbəkəsinin ötürülməsi mümkündür. Beləliklə, ağıllı şəhər və ağıllı kənd layihələrinin həyata keçirilməsində mühüm əhəmiyyət kəsb edən yüksək sürətli internet şəbəkəsinin yaradılması üçün əlavə infrastrukturun qurulmasına ehtiyac qalmır və iqtisadi səmərəlilik göstəriciləri yüksəlir. Digər tərəfdən, hər bir abonentin bir kabel xətti ilə həm elektrik enerjisi, həm də dayanıqlı və yüksək sürətli optik kanalla internet və rabitə xətlərinə çıxış olacaq. Prezident İlham Əliyev buzovuna bir yarım stansiyasının açılışını etdi. İşğaldan azad edilmiş ərazilərdə ağıllı şəbəkə konsepsiyası üzrə müasir, daha dayanıqlı iki pilləri 110-35 kilovoltluq şəbəkələrin iqtisadi əsaslandırılması həyata keçirilib. Ənənəvi şəbəkələrlə müqayisədə bu tip şəbəkələrdə elektrik təchizat sistemi sadələşir, etibarlılıq və rentabellik dəfələrlə artır. 6 ilədək tikinti müddətinə, layihələndirmə və sənədləşdirmə vaxtına 60 min hektardan çox faydalı torpaq sahəsinə qənaət edilir. Müasir şüşəlifli, kompozit materiallardan hazırlanmış dayaqlar quraşdırılır ki, onlar da sərt iqlim və istismar şəraitinə dözümlü olmaqla yanaşı, daha az xərc tələb edir. Beləliklə, müasir texnologiyaların tətbiqi nəticəsində elektrik təchizatı şəbəkəsinin dayanıqlığı artırılaraq böyük miqdarda maliyyə vəsaitinə qənaət ediləcək. Dövlətimizin başçısı görüləcək işlərlə bağlı tapşırıq və göstərişlərini verdi.